Chloe-ni götürmək qərarı Dori Hermanın it həvəskarları cəmiyyətinə daxil olmasına yol açdı və nəticədə bugünkü xeyriyyə işinə ilham verdi. Buna görə də Chloe öldükdən sonra Dori Herman onun külünün bir hissəsinin brilyanta çevrilməsinə qərar verdi. Keep your pet with you. Ev heyvanınızın xatirəsini gözəl bir şəkildə qorumaq üçün onların küllərini rəvində saxlamaq əvəzinə bundan yaxşı yol yoxdur. On my shelf somewhere. This was like a new Bu brilliantları Eternova adlı startup laboratoriyasında yetişdirmək mümkündür. We're actually extracting the carbon. Biz karbonu küldən və ya tükdən ayırır, bundan sonra saç və ya xəzdən də brilliant yetişdiririk. We're growing the diamond from. Laboratoriyada yetişdirilən brilliantların kimyəvi tərkibi təbii şəraitdə yetişən brilliantlarla eynidir və eyni təmizlikdədir. Eternova'nın icraçı direktoru Adele Archer bundan əvvəl ən yaxşı dostu vəfat edəndə də brilliant istehsal edən laboratoriyada işləmişdi. Tracy mənim üçün ikinci ana kimi idi. O mənim həyatımdakı ən yaxın insanlardan biri olduğu üçün onun külünün bir hissəsini aldım. Bir brilliant mütəxəssisi ilə məsləhətləşdim və o mənə bu küldə karbon var. Edə biləcəyim şey Tracy'nin külündən karbonu çıxarmaqdır və ondan sonra sənə həmin karbondan bir almaz yetişdirə bilərik, dedi. Laboratoriyada yetişdirilən brilliant əvvəlcə almaz parçasına bənzəyir və onun yetişməsi üçün 8 ay gəlir. Karbonu kiminsə külündən çıxarır, ümumi karbonla qarışdırır. Biz bir karbon disk yaradırıq və zaman keçdikcə həmin karbon hissəciyin üstündə ikşaf etməyə başlayır və emal olunmamış bir brilliantə çevrilir. Nəticədə isə fərdi bir zərgərlik parçası əmələ gəlir. Yoxsə mənim üçün bu, ona baxıb sanki burada olmuş kimi gülümsəmək deməkdir. Bu kədərli deyil. Bu, Chloe-nin burada olması sanki daim yaşadığı kimi bir şeydir. Bəziləri üçün bu duyğusal dəyərlərin qiyməti yoxdur.